Bütün gözləntilərin gələn ilin büdcə zərfi ilə reallaşması qeyri-mümkündür. Bunu Milli Məclisin İqtisadi Siyasət, Sənaye və Sahibkarlıq Komitəsinin sədri Azər Əmiraslanov parlamentin bugün keçirilən plenar iclasında deyib. Milli Məclisə büdcə müzakirələri bugün də davam etdi. İqtisadi Siyasət, Sənaye və Sahibkarlıq Komitəsinin sədri Azər Əmiraslanov 2025-ci ilin dövlət büdcəsi haqqında qanun layihəsinin büdcə qanunvericiliyinin tələblərinə, ölkənin strateji sənədlərinin müddialarına cavab verdiyinin müəyyən edildiyini söylədi. Bu büdcə müzakirələrinin parlament formatına xas olmaqla təbii qiymətləndirilir. Lakin etiraf etmək lazımdır ki, bütün gözləntilərin növbəti il üçün təqdim olunan büdcə zərfi vasitəsilə reallaşdırılması qeyri-mümkündür. Nəzərə almalıyıq ki, büdcə prosesi sadəcə bir illə məhdudlaşmır. O, davamlı və uzun müddətli xarakter daşıyır və bu səbəbdən də hər zaman təkmilləşməyə məruz qalır. Millət vəkilləri büdcə ilə bağlı səslənən fikirlərə münasibət bildirdilər. Bəzi təkliflər də səsləndi. Aqil Abbas hər kəsi səbirli olmağa çağırdı. Hamı danışdı ki, kəndimizdə qaz yoxdur, su yoxdur, yol yoxdur, məktəb yoxdur. Cari məsələyə çevirdilər. Elə bil ki, cari məsələlər müzakirə olunurdu. Bir müddət məktəbsiz, susuz qala bilərik, yolsuz qala bilərik. Əsas odur ki, müharibədən çıxmışıq və ağır müharibədən bilirik neçəyə başa gəlir. Ya neçəyə başa gəldiyini bilmərik, amma daha böyük, çox böyük qiymətə başa gəlir. Və indi də Qarabağ tikilir. İnkişafımızın qarşısında duran əsas problemlərdən biri olan bürokratik dövlət aparatı kiçildilməli və bunun hesabına əmək haqqı artırılmalıdır. Bunu isə deputat Qüdrət Həsənquliyev dedi. Müdafiə və təhlükəsizlik, hüquq mühafizə orqanları əməkdaşlarına, hakimlərə, dövlət qulluqçularına, onların layiqli həyatını təmin edəcək qədər əmək haqqı vermədən korrupsiyaya qarşı effektli mübarizəni təşkil etmək, qanunların aliliyini və mülkiyyət toxunulmazlığını təmin etmək və beləliklə də əlverişli biznes mühiti yaratmaq qarşımızda çətin vəzifə olaraq qalacaq. İnkişafımızın qarşısında duran əsas problemlərdən biri olan bürokratik dövlət aparatı kiçildilməli, yəni optimallaşdırılmalı və onun hesabına digərlərinin əmək haqqı artırılmalıdır. Müzakirələrdən sonra qanun layihəsi səs verməyə çıxarıldı və ikinci oxunuşda qəbul edildi.